Ermənistanın baş prokuroru Anna Vardapetyan bu il 20 fevralda Moskva aeroportunda həbs edilən azərbaycanlı fitnes məşqçi Kamil Zeynallı haqqında danışıb. Vardapetyan bugün parlament çıxışında azərbaycanlı blogerin saxlanılmasına toxunub. Rusiyadakı işlərdən birində azərbaycanlı bloger saxlanılıb. Bu da bizim müraciətimiz nəticəsində baş verdi. Lakin məsələ lazımi prosesə çatmadı. Müəyyən siyasi proseslər başladı, sənədləri təqdim etmək üçün bizə vaxt verilmədi. Sonra bizi manipulyasiya etməyə çalışdılar. Bu, təbii ki, hüququn sərhədlərindən kənar bir hekayədir, deyə o qeyd edib. Vardapetyan dəqiqləşdirməsə də, söhbətin Kamil Zeynallıdan getdiyi aydındır. Erməni mediyası isə Kamil Zeynallının həbsdən azad edilməsinin birbaşa günahını Ermənistan Baş Prokurorluğunda görüb. İddia edilib ki, Ermənistana sorğu verilsə də, Ermənistan Baş Prokurorluğu Kamil Zeynallı ilə bağlı materialları yalnız 22 fevralda göndərib. 22 fevralda isə Kamil Zeynallı artıq evində idi, deyə o qeyd edib.